biz bugün hər hansı bir nəticə haqqında danışa bilmərik. Bu bir, ikincisi də ki, bugün maraqlı bir neçə hadisə olub. Əgər diqqət yetirdinizsə, Paşinyanın bir saat bundan əvvəl açıqlamaları gəldi. Az sonra müzakirə edəcəyik. Ondan əvvəl, deməli, Ermənistan tərəfdə komissiyanın sədri Miguel Qriqoryanın, elə Paşinyanın mavinin maraqlı açıqlamaları oldu. Və ilk dəfə idi mən görürdüm, yəni danışıqlar prosesində Ermənistanın Xarici İşlər Naziri kompüterlə, planşetlə qatılmışdı. Eğer görüntüləri xahiş edəcəm, yəni efir rejissorumuz onu təqdim eləsin. Mən ilk dəfə idi görürəm ki, yəni danışıqlar prosesində gələn rəsmi şəxs yanında planşet gətirir, hazır. Yəni nə deməkdir? İlk dəfə idi, yəni mən yəqin ki, orada müəyyən təlimatlar var ki, Ararat Mirzayan həmin o təlimatlardan yəni kənara çıxa bilməz. Bir sözlə, yəni sülmürəm, buyurun, baxın, planşeti mən ilk dəfə də görürəm ki, rəsmi şəxs görüşə gəlib və görüşdə yəni kompüterdən istifadə edir. Adətən, yəni baxın, Ceyhun Bayramov qarşısında olan bloknot və sənədlərlə, amma Ermənistan tərəfi, baxın, planşetlə kişi yəqin inkişaf edib, ona görə yəni bu şəkildə görüşə qatılıb, amma onu da unutmayaq ki, burada Almanyanın Xarici İşlər Nazirindən söhbət getdi. Amma unutmayaq ki, Annelina Baerbock, xanım Baerbock, yəni ermənipərəst mövqeyi ilə yadınıza gəlir. O bizim məşhur, deməli, ekoloqların, əlməlim xatırlayırsınız da, belə tədbirindən sonra BMT-də bir müzakirə oldu. Xanım Baerbock orada yadınıza gəlirdi. Azərbaycana qarşı hansı qərəzli bir mövqə tutdu. Hər halda bugün Almanyanın yəni sərgilədiyi bu münasibət, yəni mən də buna müsbət yanaşıram. Amma Miguel Qriqoryanın bugün açıqlaması oldu ki, onlar yaxın 2-3 ay ərzində deməli görüşün deməli, layihəsini modelləşdirmək haqqında düşünürlər. İkinci ay bitir. Bugün fevralın 28-i, sabah 29-udur. 2-3 ay bu gəlib çıxır yay ayına. Deməli, mart, aprel, may ayına qədər Ermənistan hər hansı bir ciddi addım atmaq fikrində deyil. Bugün Miguel Qriqoryan məhz onu dilə gətirdi ki, onlar hələ 2-3 ay ərzində bu görüşlərdə hansı məsələlər müzakirə olacaq, onun layihəsini modelləşdirmək. Bu Ermənistan tərəfindir. Amma Azərbaycanla, yəni bu qədər, yəni biz gözləyəcəyimi? Yox, əslində qalsa Ermənistan bu məsələ ilə vaxt uzatmaqla məşğuldur.